Bir nəfərin məcburi haqqı dartmırlar. Bir nəfərə haqqı göstərirlər. Bizim vəzifəmiz budur. Quran-ı Kerimdə bunu təsdiqləyir, buyurur: "Hədəynahun nəcdeyn." Biz sizə iki yolun ikisini də göstərmişik. Həm haqqı, həm batılı. Nəticə çıxardı. Dində məcburi iman yoxdur. Allah özü ona görə Quran-ı Kerimdə buyurur ki: "Mən heç kəsi məcbur mömin eləməyəcəm." Heç kəsi. Dində "Lə ikrahə fiddin." Dində məcburiyyət yoxdur ki, hamımız bilirsiniz bunu. Bəs dində nə var? Dində bu var. Düzgün haqqı göstər, düzgün batılı göstər. Batının fəsadından danış, haqqın xeyrindən danış. Sonra insanı seçim qarşısında qoy. Dindən sən özün bilərsən bundan o tərəfə. Bundan o tərəfəni seç. Hara getməlisən? Biz bəzi vaxtlar ya haqqı düz çatdırmırıq, ya haqqı çatdırırıq, batılı olduğu kimi çatdıra bilmirik. Və insanlara seçim qoymuruq qabağına. Ki insanlar düşünsünlər.